İmişli şəhərində yerləşən bazarda baş verən yanğın söndürülüb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, Nazirliyin Dövlət Yanğından Mühafizə Xidməti İmişli rayon yanğından mühafizə hissəsinin qüvvələri, habelə yanğının mürəkkəbliyi nəzərə alınaraq Şirvan, Beyləqan, Cəbrayıl, Ağcabədi, Sabirabad, Biləsuvar, Kürdəmir və Saatlı rayonlarının yanğından mühafizə hissələrindən əlavə qüvvələr dərhal əraziyə cəlb olunub. Dəstəyə məqsədi ilə əlavə yanğın söndürmə qüvvələrinin zamanında tətbiqi və yanğın söndürənlərin peşəkarlığı sayəsində yanğının daha da genişlənməsi və vura biləcəyi daha böyük ziyanın qarşısı alınaraq söndürülməsi təmin olunub. Yanğın nəticəsində ümumi sahəsi 20.000 kvadrat metr olan bazarda təqribən 2.400 kvadrat metr sahədə bir dam altında yerləşən və bir-birinə bitişi 150 müxtəlif təyinatlı mağazanın yanar konstruksiyaları və içərisinə yığılan mallar yanıb. Bitişik digər mağazalar və bazarın qalan hissəsi yanğından mühafizə olunub.